turda günün ilk qarşılaşması Amasya futbol komandası ilə Dinamo komandası arasında baş verir. İstərdim ilk öncə sizə heyətlə tanış edeyim. Amasya komandasının heyəti verir. Qapda Vüsal, ondan öncə də Ədalət, Salman, Oruc, Elşən, Ələkbər, İmaməddin, Zaur, Qiyas, Elmar, Sabuhi, Royal, Bayram, Anar, Namiq. Dinamo komandasının heyəti belədir. Qapda Tural, ondan öncə də Əskər, Kamran, Dani, Ağa, Aqil, Mehman, Əmr Hüseyin. İndi top Dinamo komandasındadır. Əmr Hüseyin istiqamətinə pas qeyridə qalınır. Ədalət topladı. Salman ötürməsi Ədalət. Tron az qalsın mövqeyini tərk etmişdi. Olan nəticələnə bilərdi. Ben de yazarım. Eski. Oraya yakın. Ağaçlar pastır. Oruç araya girmişdi. Salman geriye. Ədalət. Götürmə. Zərbə gələcəkmi? Oruç topa toxuna bilmədi. İndi ən geriyə. Salat. Oruç ötürmə. Qapçı yerindədir. Sola bir. Allah mı? Pas. Sön get abi, sön get. İndi əks hücum ola bilər. Əmr Hüseynə imkan vermirdi. Qayda pozuntusu. Özün getməlisən. Tutan çıxar. Salman zərbə mövqeyi axtarır. Geriyə. Ədalət. Bunda gəl, İsa. Ötürməsi. Aqil. Başını Ədalət kəsmişdi. Oyna. Əskər. Salmanın zərbəsi. Dəqiqliyi çatmır. Qapıdan zərbə. Əskər. Əmr Hüseyin. İmkan vermir ona Amasya komandasının müdafiəçisi. İndi Oruç ötürməsi. Zərbə. Qeyridə qalınır. Tural İrəli doğru düşünmüşdü, lakin imkan vermirlər ona. Əks hücum ola bilər. Salman Əmr Hüseyin imkan vermir ona. İndi top yan xəttdən Dinamo komandası başlayır. Əmr Hüseyin imkan vermirlər ona. Ədalətin zərbəsi. Təkrar zərbə. Top meydanı tərk edir. Birinci zərbə çox qüvvətli idi, lakin qapı tiri Dinamo komandasını xilas edir. Mehman. Oruç. Mehman imkan vermir ona. Oruç. İndi Amasya komandasının hücumunu izləyirik. Salman mərkəzə.
Yenidən Salman. Salman geriyə. Ən geriyə doğru. Top gəlib çıxır. Tural. Topu dəf edir. Mehman. Bir imkan vermir. Uzdan zərbə olacaq. İndi yan xətdən sağ topu başladı. Zərbə! Qeydə qalınır. Qısa paslarla müdafiəni yarmağa çalışır. Kamran pressingi var idi. İndi Şər imkan vermir. Zərbə gələcəkmi? İmkan vermirlər ona. Mehman qarşısında indi Oruç. Ötürməsini edir. Qapçı imkan vermir ona. İndi yan xətdən Oruç başlayır. Qapı qarşısına ötürmə düşünmüşdü, lakin müdafiəçilər imkan vermir ona. Amma isə komandasının oyunçusuna. Salman sol cinahdan. Salmanın zərbəsi. Küncdən zərbə. Qüvvətli zərbə idi. Qapıya geçsə təhlükəli ola bilərdi. Ən geriyə. Sal. Dəkizim ola bilər Mehman. Mehman imkan vermir ona. Ədalət. Bayramı düşündü. Bayram ötürməsi. Oruç. Topu ayağında saxlayan bilmədi. 200 ola bilərdi. Kamran topu itirməsəydi. Sağ. Salman İsa araya girir. Zərbə və gol! Sağ. Zaur. Time-out bitir. İndi oyun qaldığı yerdən davam edir. Ağa. Zaur. Araya girmək bacarır. Sağ. Cina dəyişir. Dani'nin zərbəsi. İmkan vermir ona Amasya komandası. Təkrar zərbə İsa'dan gəlmişdi. Vaxtçı sal yerindədir. Agil. Kamran. Zaur araya girir. Salman. Araya girməyi bacarır. Top komandasına qazandırır. İndi Oruç. Ədaləti düşünmüşdü. Lakin Kamran araya girdi. İndi Salman. Ədalətin zərbəsi. Top qapıdan az fərqlə. Aralı keçir. Kamran zərbəsi. Eydə qalınır. Salman. Ədalət. Sınağı dəyişir. Zaur. Zaurun zərbəsi. Topdan yədəyərək.
səmtini dəyişir və meydandan kənara çıxır. İndi ikinciden zərbə. Topun arxasında Zaurdur. İmaməddinə boş mövqeyə. Top atdı Aqil. İmkan vermir pasın keçməsinə. Ədalət. Ədalət. Keçir bir rəqimini. Zərbə mövqeyi axtarır. Sağ. Keçirdi vermir. Kamran. Kamranın zərbəsi. Qapçı sağ. Bu. Dəf etməyi bacarır. İmaməddin. Ağa. Kamranı düşünmüşdü. Lakin bir qədər səmtsiz atmışdı topu. Ağa. Ona görə də topu götürməkdə biraz çətinlik çəkir Kamran. Amasya komandasının hücum izləyir. Salman ötürməsi. İmaməddin zərbəsi. Qapçı Tural. İmkan vermir ona. Salman. Salmanın zərbəsi. Top qapının üzərinə meydanı tərk edir. Olduqca qüvvətli bir zərbə idi. Lakin bir qədər dəqiqlik çatmadı. Sağ, cınağını dəyişir, Ağanı düşünmüşdü. İmkansız olur. Salman, qarşısında Əmr Hüseyin var. Sağ. Oruç, çevrilir, zərbəsi. Qapçı imkan vermir. Əmr Hüseyin araya girdi və topu aldı. Zərbə! Zaurdan gəlmişdi. İsa imkan verin ona. İndi Mehman əks hücum ola bilər. Salman imkan vermir ona. Sağ. İskər. İsa. Salman. Topu uğurladı. Dinamo komandasından, lakin zərbəsi imkan vermir müdafiəçilər. Ən geriyə. Sal. Salman. Anar, ən geriyə. Yenə. Sal. Qabanla pas. İmaməddin. Türmə. Ədalət topu ayağında saxlamağa bacarmadı. Qarşılıqlı top ikiləri. Sal. İskər. Əmr Hüseyin. Əmr Hüseyin. Keçir bir rəqibini. İmaməddin var qarşısında. Onu keçməyi bacarmadı. Orucu düşündü. Oruç. Mehmanı keçə bilmir. Mehman. Mehman. Topu. Yan xətdən. Başlayır. Ağa. Sağ. Qayda pozulur. İmaməddin. Ədalət. Bir qədər pauza verir. Komanda yoldaşlarını axtarır əldə. İmaməddin. Top bir qədər sürətdə alınmışdı. Ötürməsi. Salman. İsa. Salmanın qarşısını kəsir. İndi Oruç. Rəqibi azlıqda yaxalayır Amasya komandası. Oruç. Ötürməsi. Sağ. O mövqeydə idi. Ədalət. Mehmanla mübarizədə qalib ayrılır. Top komandasına qazandırır. Anar.
Ədalət. Ana. Ayağlasın. Ağa. Şə. Nədən ağa? İndi. Salman. Salmanın zərbəsi. Üçüncü düşürmüşdü, lakin qapıcı imkan vermir ona. Gözəl və təhlükəli zərbə idi. Qapıcı da gözəl bir sevlə yadda qalır. Mehmanın zərbəsi və gol! Mehmanın zərbəsindən sonra qapıcı ilk toxunuşda topu dəf edə bilmədi. İkinci də isə qolla nəticələndi. Hesab 1-1 olur. Özünü və komandasının ilk qoluna imza atır Mehman. Sağ. Başında Salman var idi. Salman imkan vermir İsa'ya. Zərbə! 50 dəqiqə qalınır Ədalətin zərbəsi. Kamran. Hələ ki irəliyir. İsa. Sağır imkan vermir İsa'ya. Qayda pozulur Sağır'a qarşı. İsa çobud oynadığını bildirir Ədalət təmsilçisi. Əsgər. Boş mövqəyə. Salmanın zərbəsi və gol! Salman ilk qoluna imza atır. Qarşılaşmada komandasının isə ikinci qolunu vurmağı bacarır. Hesab 2-1 olur. Sağ. Mehman. Ən geriyə. Tural. İrəli. Kamrana. Sağ imkan vermir ona. Salman qarşısını əskər kəsmişdi. Geriyə Ədalət. Yenidən Salman. Sağ ötürməsi. Ara pası. Gözəl alınmışdı, lakin komanda yoldaşlarından heç kimsə yox idi topa toxunacaq. Dani. Əskər. Sınağı dəyişir. Sağ. Agi. Ədalət topu ondan alır.Əksimə Salman. Salman. Sürməsi Zahır. Dani ona qarşı qaydanı pozur. Hakim sarı vərəqə ilə onu cəzalandırır. İsa'ya qarşı çobud oyun. Qeyd alır hakim. Kamran. Solunu keçir. 2-yə 1'dir. Hakim İmamətli. İmkan vermir Kamrana. Aqilin zərbəsi. İlk hissə bitir. Komandalar fasiyə yollanır. İkinci hissə başladı. Komandalar fasilədən geri dönür. Sağ. Zahır ona imkan vermir. Salman. Ötürməsi İlyas. İmkan vermirlər. Dinamo komandasının oyuncuları. Topu təhlükəli mövqedən uzaqlaşdırır Tural. Ədalət. Ədalətin zərbəsi. Təkrar zərbə olacaqmı? İmkan vermirlər.
Bayram. Dani. Dani topladı. Təkirəlliyir. Devam. Salman. İndəki süzüm ola bilər. Salman. Qarşısında Bayram var. Salmanın zərbəsi. Tural imkan vermir ona. İndi İsa. Dani. Bayram. Qısa paslarla müdafiəni yarmağa çalışır Dinamo komandası. Yaz. Bayram. Qapçıl oynamışdı yenə. Təkrar. Bayrama qədər top gəlib. Salman. Bayram. Cinahı dəyişir Salman. İndi sol cinahdan Ədalət. Keçir Kamranı. Bayram. Bayramın zərbəsi və gol! Bayram arada qarşılıqlıqdan istifadə edir mükəmməlcəsinə və topu qapıya qovuşdurur. Sağ 3-1 olur. Dani. Oyda pozulur. Əmir Hüseyin. Bayram. Kamran. Kamranın zərbəsi. Gözəl və təhlükəli zərbə idi. Üsal da barmaqlarının ucu ilə topun yönünü dəyişir. Dəyişir olalar. Bayram pauza verir. Salmanın zərbəsi. Bayram imkan vermir ona. Salman. Ən geriyə. Sual. Ədalət. Sınağı dəyişir. Salman. Sağ cinahda. Hücumu davam etdirir. İndi Zaur. Salman. Zərbə mövqe yaxalanır. Zərbə və qol! Ədalətin çox gözəl bir zərbəsi. Qolla nəticələnir. 9-luğa topu qovuşdurur. Ədalət. Kamran. Bayram ona imkan vermir. Ədalət. Yok. Oyuna nasıl gelme. Sağ. Çevrildi ve dervesi gol! Zaur'un ondan sonra hesap 5-1 olur. Amasya komandası 5. Dinamo Kusar komandası 1. İlyas. Zaur'un zərbəsi. Allah. Oyuna. İddia edirlər. Vara baxacaq hakim. Orucun zərbəsi. Tural dəf edir. Penalti zərbəsi idi. Hakim bir qədər öncə ağaya qırmızı vərəqə göstərir. Onun müqabilində Amasya komandası penal qazanmışdı. İndi Salman. Dani imkan vermir ona. Əmir Hüseyin. Zərbəsi. Ona qarşı qaydanı pozur. Elşən.
Mehmanın zərbəsi və gol! Mehmanın möhtəşəm bir zərbəsindən sonra hesab bir qədər azalır. Hesab 5-2 olur. Şey oldu, burkuldu. İsa Kamran keçirir rəqibini. Ona qarşı qaydanı pozur Oruc. Mehman geriyə Dani Bayram Dani Bayram top Amasya komandasındadır. Zaud geriyə Salman qısa paslarla müdafiəni yarmağa çalışırlar Amasyalılar. Sınağı dəyişir. Zərbəyə Bayram imkan verməmişdi Orucun zərbəsinə. Sınağı zərbə elidə qalınır. Qapının çox üzərindən keçir top. Kamran Oruc topu Kamran'dan almağı bacarır. İndi mübarizədən Kamran qalib gəlir. Mehman qarşında Salman var. Keçid vermir Salman. İndi əks hücum ola bilər. Salman ötürməsi Oruc. Orucun ötürməsi Bayram araya girir. Salman çevrildi. Kamran gözəl keçir rəqibini. Bir keçir Kamran zərbəsi və gol! Kamran müdafiəni tək başına yarmağı bacarır və nəticəsində İsa topu torlara qovuşdurur. İndi Zaur geriyə Üsal Rəli ədalətli düşünmüşdü. İmkan vermir ona Aqil. Sanki topa uçur. Sağ Kamran Mehmanın zərbəsi top qapının üzərinə meydanı tərk edir. Ədalət ötürmə imkan vermir Aqil. Oruc istiqamətlə pas idi bu. Sağ Dani qarşısında Ələkbər var. Dani Mehman zərbə Zaur imkan vermir İsa Salman sarı vərəqə. İndi topun arxasında Ədalət var. Aqil təkə-tək imkan vermir Ələkbər. Dani çevirir İsa zərbəsi az fərqlə top qapının yanından keçir. İndi Dani İsa zərbəsi top meydanı tərk etdiyini bildirir. İsa'nın zərbə etdiyi zaman Ələkbər
Sal. Zao. Rəkibə. Ən geriyə. Sağ. Salmanı çox yaxşı düşünmüşdü. Lakin bir qədər qüvvətli alınır zərbəsi, ötürməsi. Qeyd edək ki, hər iki qapısı çox inanlı oynayır bu görüşdə. İndi Aqil. Salman çevrili. Ötürməsi. Oruç. Topa toxunsa hesab dəyişə bilərdi. Lakin topa toxuna bilmir. Çox gözəl bir ara pası gəlmişdi Salmanla. İndi Kamran. İsa. Bayraq. Dani çevrilir. Kamranı yaxşı gördü. Zor. Çox gözəl araya girərək topu ondan almağı bacarır. Gözdən zərbə. Sağ. Sağ. Zaur. Əksizim ola bilər. İndi Ələkbər. Oruç. Bayramın önünə keçərək topu ondan almağı bacarır. Salman. Zaur. Oruç zərbəsi. Tural. İmkan vermir ona. Dani. Sağ. Sınava dəyişir. Mehman. Mehman. Kamran. Zərbəsi. Qapı tiri xilas edir Amasya komandasını. İndi İmaməddin. Salman istiqamətine düşünülmüş bir pas gəlir. Salman. Salman. Bayramın zərbəsi və gol. Uzaq küncə nişan alır Salman. Və komandasının 6-cı qolunu, özünü isə dublünə imza atır. Sağ. Saxlamadan göydə zərbə indirir. Lakin sağ imkan vermir ona. İndi Dani mübarizədən qalib ayrılır. Mehman. Zərbəsi. Növbəti zərbə. Yenə Vüsal imkan vermir. Salman. Sağ ol. Ötürmə. Orucu düşünmüşdü. Bayram araya girir. İndi isə ötürməsi Dani. Kamranı düşünmüşdü. Lakin bir qədər topunun gerisinə düşür. İndi Ələkbər. Sınava dəyişir Zaur. Qarşısında Bayram var. Sağ. Dani ötürməsi. Kamranın zərbəsi və gol. Zaur. Vaxtında çıxır. İndi əksizim ola bilər Mehman. Kamran zərbəsi. Vüsal imkan vermir. İlyas. Elmar. Ona qarşı qaydanı pozur. Mehman. Zaurun başla zərbəsi. Azacıq dayaqlığı çatmır. Kamra. Mehman. İlyas. Top almağı bacarır. İndi İlyas. Ötürməsi Zaur. Zaurun zərbəsi.
Dəqiqliyi çatmır. Qüvvətli bir zərbə idi. Lakin qapı qarşısında qapıya doğru təhlükəli bir zərbə. Mehman İsa Mehman Əmir Hüseyin növbəti ötürməsi bir qədər gerisinə düşür Mehmanın. Çox güzel çıxır. Təkə-tək idi Elmarla. Lakin imkan vermir ona. Elmar çırpıldı. Yenə Tural imkan vermir ona. Kamran Əmir Hüseyni yaxşı görür. Sağ. Mövqeyini tərk etmişdi. İndi sağ zərbəsi. Geridə qalmışdı. Sağ. Mehman. Kamranı düşünmüşdü. Lakin Zaur ona imkan vermir. İndi Elmar. Ədalət. İndi Əskər. Sağ. Donini düşündü. Çox da gözəl düşünmüşdü lakin sağ. Onların düşüncəsini reallaşdırmağa imkan vermir. İndi Zaur. Zaurun zərbəsi. Yenə də Tural. Yenə də Tural. İmkan vermir. Hakim sarı vərəqə ilə cəzalandırır Orucu. Ədalət. Zaur. Zaurun zərbəsi. Aqil onun qarşısını, zərbənin qarşısını kəsir. İndi Dani. İsa. İndi Oruc. Zəkizm ola bilər. Oruc. Aqil imkan vermir. Üçüncüdən zərbə olacaq. İlyas. Ədalət. Zərbəsi. Geridə qalınır. Hakim görüşü bitirir. Hər iki komandaya uğurlar arzulayır.